E'uzubillahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Allah kitabda sizə nazil etmişdir ki, Allahın ayələrinin inkar edildiyini və onlara istehza olunduğunu eşitdiyiniz zaman günahkarlar başqa bir söhbətə keçməyincə Onlarla bir yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Şübhəsiz ki, Allah bütün münafıqləri və kəfirləri cəhənnəmə toplayacaqdır. Dey ki, mən Rəbbimdən nazil olan açıq-aydın bir dəlilə əsaslanıram. Siz isə onu təkcib etdiniz. Sizin səbirsizliklə can attığınız əzab məndə deildir. Höküm yalnız Allahə məxsusdur. Allah haqqı söyləyir və o ayırd edənlərin ən yaxşısıdır. Dey ki, əgər səbirsizliklə can attığınız əzab mənim əlimdə olsaydı, əlbəttə mənimlə sizin aranızda iş bitmiş olardı. Allah zalımları daha yaxşı tanıyır. Ayələrimizi lağlağıya qoyanları gördüyün zaman onlar başqa söhbətə keçənə qədər onlardan üç çevir. Əgər şeytan bunu sənə unudtdursa, xatırladıqdan sonra zalım tayfə ilə birgə oturma. O zaman Rəbbim mələklərə mən sizinliyəm, iman gətirənləri gücləndirin. Mən kafirlərin qəlbinə qorxu salacağam. Onların boyunlarını vurun və barmaqlarının hamısını kəsin deyə vəhiyyət etmişdi. Bir zaman kafirlər səni həbs etmək, öldürmək və ya yurdundan qovmaq üçün sənə qarşı hiylə qururdular. Onlar hiylə işlətdilər. Allah qəhilə işlətdi. Allah hiylə işlədənlərin ən yaxşısıdır. O zaman onlar: "Ey Allah, əgər bu sənin tərəfindən gəlmiş bir haqdırsa, onda üstümüzə göydən daş yağdır və ya bizə ağrılı, acılı bir əzab göndər." demişdilər. Şübhəsiz ki, kafir olanlar insanları Allah yolundan sapdırmaq üçün öz mallarını sərf edirlər. Onlar onu sərf edəcək, sonra bunun peşmançılığını çəkəcək, daha sonra isə məğlub ediləcəklər. Kafir olanları cəhənnəmə toplayacaqlar ki, Allah murdarı pakdan ayırsın. Murtdarları bir-birinin üstünə qoyub bir yerə yıxsın və onları cəhənnəmdə yerləşdirsin. Ziyana uğrayanlar da məhz onlardır. Çaşsən kəfirləri mələklər onların canını alarkən görə idi. Mələklər onların üzünə və yanlarına vura-vura dəyirdilər. Tadın yandırıcı odun əzabını. Onlar əhd bağladığın kimsələrdir ki, sonra hər dəfə öz əhdlərini pozur və heç nədən çəkinmirlər. Əgər bir qovmun əhdi pozacağı ilə xəyanət etməsindən qorxsan, sən də onlara onu pozduğunu bildir. Şübhəsiz ki, Allah xayinlərini sevmir. Goy kəfirlər əzabdan qaça biləcəklərini zənn etməsinlər. Çünki onlar ondan yaxa qurtara bilməzlər. Həqiqətən iman gətirən, hicrət edən və Allah yolunda öz malı və canı ilə cihad edən muhacirlər və sığınacaq verib köməklik göstərən Ənsarlar məhz onlar bir-birinin dostlarıdır. İman gətirən Lakin hicrət etməyənlərə gəldikdə isə onlar hicrət etməyincə siz onları himayə etməyə borclu değilsiniz. Əgər onlar din uğrunda sizdən kömək istəsələr, sizinlə aralarında müqavilə olan bir qöv mələyinə yardım istisna olmaqla kömək etməyiniz gərəkdir. Allah sizin nə etdiklərinizi görür. Sazışı bağladıqdan sonra onu pozmamış və sizin əleyhinizə heç kəsə yardım göstərməmiş müşriklər istisnadır. Onlarla olan müqabilənizi müddəti bitənədək yerinə yetirin. Həqiqətən Allah müttəqiyləri sevir. Əgər müşriklərdən biri səndən aman diləsə, ona aman ver ki, Allah'ın sözünü eşitsin. Sonra onu özünün xatircəm olduğu yerə çatdır. Çünki onlar haqqı bilməyən bir qovumdur. Məscidül Haramın yanında sazış bağladığınız kəslər istisna olmaqla müşriklərin Allah və onun elçisi yanında nə əhd ola bilər. Nəqadar ki onlar sizinlə düzgün davranır, siz də onlarla düzgün davranın. Həqiqətən Allah müttəqiləri sevir. Əgər kafir başçılar əhd bağladıqdan sonra andlarını pozub dininizə böhtan atsalar, onlarla vuruşun. Çünki onlar anda əhəmiyyət verməzlər balkə küfrdən əl çəkələr. müşriklər küfr etdiklərini bildikləri halda onları Allahın məscidlərini abadlaşdırmaq yaramaz. onların əməlləri puça çıxmışdır. onlar odda əbədi qalacaqlar. ey peyğəmbər kəfirlərlə və münafıqlərlə vuruş Onlarla sərt davranan onların sığınacaqları yer cəhənnəmdir. Ora nə pis dönüş yeridir. Bəki Allahın istədiyindən başqa mən özümə nə bir zərər, nə də bir xeyir verməyə qadirəm. Hər ümmətin bir əcəli vardır. Onların əcəli gəldiyi zaman Bircə saat belə nə yubanar, nə də qabağa keçə bilənlər. Şürülüklərə də ki, söyləyin görüm, əgər onun əzabı sizə gecə yaxud gündüz gələcəksə, onda günahkarlar bunlardan hansını tələsik istəyəcəklər? Əzab başınızın üstünə aldıqdan sonra mı ona iman gətirəcəksiniz? Yoxsa indimmi? Siz ki onun tez gəlməsini istəyirdiniz. Sonra zalımlara dəyiləcəkdir. Dadın əbədi əzabı. Məyyər siz ancaq qazandığınız günahlara görə cəzalandırılmırsınızmı? Qullarma dey ki, ən gözəl sözləri danışsınlar. Çünki şeytan onların arasına ədavət sala bilər. Həqiqətən şeytan insanın açıq-aydın düşmənidir. Onların dediklərinə səbr et. Günəş doğmamışdan və batmamışdan əvvəl Rəbbini həm sənəa ilə təriflə. Gecənin bəzi saatlarında və gündüzün iki başında ona təriflər de ki, bəlkə razı qalasam. Belə olduqda Sən kəfirlərə baş eğmə və onlara qarşı bu Quranla böyük bir cihad et. Əgər onlar bilmədiyin bir şeyi mənə şərik qoşmağın üçün səni məcbur etməyə cəhd göstərsələr, onlara güzəştə getmə. Dünyada onlarla gözəl davran. Mənə üz tutanların yolu ilə get. Sonra isə dönüşünüz Mənə olacaq. Mən də nə etdikləriniz barədə sizə xəbər verəcəyəm. Sən onların dediklərinə səbr et. Gün doğmamışdan əvvəl və batmamışdan əvvəl Rəbbini həmdilə təriflə. Allah din uğrunda sizinlə vuruşmayan və sizi öz diyarınızdan qovub çıxartmayan kimsələrə Yaxşılıq etməyinizi və onlarla insafla davranmanızı sizə qadağan etmir. Şübhəsiz ki, Allah insaflı olanları sevir. Ey peyğəmbər, kafirlərə və münafıqlərə qarşı vuruş, onlarla sərt davranan onların sığınacağı yer cəhənnəmdir. Ora Necə də pis dönüş yeridir.